Hər vaxtınız xeyir olsun. gündəmi təqdim edirik. Azərbaycan və Qazaxstan arasında bütün sahələrdə əlaqələrin inkişafı üçün çox geniş imkanlar var. Hər iki ölkə rəhbərlərinin başçırdığı iclaslanan bircəh bəyanatı bunu deməyə əsas verir. Son dövrlər mərkəzi Asiya ölkələri ilə Azərbaycan arasında çox tərəfli əməkdaşlıq səviyyəsində əlaqələr intensivləşib. Bu əməkdaşlıq gələcəkdə ölkəmizə hansı perspektivləri vəd edir? qatarislərin rəylərini öyrənməyə çalışacağıq və bizim studiyanı qonağı Milliət vəkili Ceyhun Məmmədovdur. Ceyhun Məmmədov, hər vaxtınız xeyir olsun. Salamlayırıq, Salamlayırıq sizi gündəmdə. Ceyhun Məmmədov, də son vaxtlar Azərbaycanla Qazaxstan arasında əlaqələr inkişaf edir. Bu barədə ətrafla müzakirə edəcək. Amma türk dili dövlətlər, onların liderləri arasında da biz geniş təmasları görürük və bu müzakirələrin danışıqların mərkəzi Azərbaycandır və Azərbaycanın dövlət başçısı. Sizcə bu nə ilə bağlıdır? Bu əlbəttə cənab prezidentin rəhbərliyi ilə Azərbaycanın həyata keçirdiyi daxili və xarici siyasətin nəticəsidir. Yəni baş verənlər Azərbaycanın bu müddətdə əldə etdiyi uğurlar. Qarabağ zəfəri onu göstərdi ki, Azərbaycan bu müddətdə çox uğurlu bir siyasət həyata keçirdi. Yəni əslində bəlkə dövrdə də Azərbaycan Türk respuburalarının birliğinin əhəmiyyətini davamlı olaraq vurğulayırdı. Amma real nəticələr görünəndən sonra biz Azərbaycanla münasibətin dəyişdiyini görürük. Yəni bu özünü cənab prezidentin Özbəkistana səfərində də açıq göstərdi. Cənab prezidentə necə orada yüksək diqqət və qayğı göstərildi, xoş sözlər söylənildi və eyni zamanda Qazaxstan prezidentinin Azərbaycan səfəri və Qızıl Qartal mükafatını təqdim etməsi, və Azərbaycan haqqında dediyi sözlər də bir daha onu göstərir ki, bu gün e, cənab prezident e, Türk dövlətlərinin əsas aparıcı liderlərindən biri sayılır və burada Azərbaycan bir körpü rolunu oynayır. Əslində burada bir neçə vacib məqam var ki, biz ona hesab edirəm xüsusi toxunmalıyıq. Deyilir ki, bu nənəvəl yerli telezi kanallarının müsahibə verərkən cənab prezident dünya arxitekturasının yenidən qurulması ilə bağlı müəyyən məsələlər barədə fikrini bildirmişdi. Əslində bu gün biz dünyada dünya nizamının pozulduğunu görürük. Bu gün ümumiyyətlə heç zaman olmadığı qədər dünyamız qeyri-sabit və qarışıqdır. Yəni baxın, bir çox yerlərdə müharibə gedir bir çox ölkələr çox ciddi iqtisadi e, demək tənəzzül böhrandadılar. BMT bu gün öz rolunu oynaya bilmir və belə bir e, hadisələrin fonunda mən hesab edirəm ki, ən önəmli və vacib məsələlərdən biri Türk dövlətləri təşkilatının formalaşdırılması və gücləndirilməsidir. Hansı ki, bu təşəbbüslə həm prezident İlham Əliyev, həm də Türkiyə prezidenti çıxış etdilər və təşkilatın adı da dəyişdi və bu gün bizim bölgənin inkişafı, bölgənin təhlükəsizliyi bilavasitə bu təşkilatın güclənməsi ilə bağlıdır. Yəni bu çox əhəmiyyətlidir. O mənada ki, biz qarşıdakı dövrdə müxtəlif təhdidlərlə üzləşə bilərik. Baxın, bir müddət bundan əvvəl Qazaxstanda müəyyən hadisələr oldu. Bir müddət bundan əvvəl kifayət qədər sabit olan Özbəkistanda bir sıra hadisələr baş verdi. Bütün bunlar Türk dövlətlərinin əməkdaşlığının vacibliyini bir daha göstərir. Cəhmə, Azərbaycan-Türkiyə münasibətləri, Türk dili dövlətlərlə bizim aramızda münasibətlərə necə təsir göstərir? Bu çox ciddi bir təsir göstərir. Biz siz biz əslində əv, uzun illər bundan əvvəl Azərbaycan çox doğru bir yol seçdi. Yəni Türkiyə ilə münasibətlərimizi, biz əlaqələrimizi daha da gücləndirdik və biz bunu strateji müttəfiqlik həddinə gətirib çıxartdıq. Amma Orta Asiya respublikalarında yanaşmalar fərqli idi. Yəni onlar e, bəziləri hətta Türkiyə ilə bağlı yanaşmada da bir az ehtiyat nümayiş etdirirdilər. E, fərqli yanaşmalar vardı. Amma Azərbaycanın Türkiyə ilə strateji müttəfiqliyi və onun bu gətirdiyi uğur Azərbaycanın uzun illər e, həll olunmamış qalaraq e, mövcud olan e, keçmiş Qarabağ münaqişəsini həll etməsi və Azərbaycanın Türkiyə ilə bir çox sahələrdə, hərbi sahədə, digər sahədə əməkdaşlığı və real nəticələr ona gətirir ki, artıq Orta Asiya respublikaları bunu real olaraq görürlər. Yəni əvvəlki dövrdə biz bunu deyirdik, muzakirələr aparılırdı Türkiyə tərəfində, Azərbaycan tərəfində, amma qeyd etdim kimi yanaşmalar fərqli idi. Hətta bəzi respublikalar ümumiyyətlə bu təşkilata qoşulmaq istəmirdilər. Qeyd etdik, Türkiyə ilə fərqli münasibətlər qurulması var idi. Amma son hadisələr onu göstərdi ki, Azərbaycan Türkiyə ilə əlaqələrini gücləndirdə strateji müttəfiqdir. O, onu regionda bir sıra təhlükələrdən sığortaladı, onun müstəqilliyini gücləndirdi, ordusunu gücləndirdi və artıq onlar da bunu görərək, yəni real nəticəni görərək Artıq Türkiyə ilə əməkdaşlığın gücləndirilməsində maraqlıdırlar. Mən yenə də o məsələyə gəlirəm ki, bölgədə qarşıda bizi çox ciddi sınaqlar gözləyir. Yəni bu gün dünyanın taleyi Ukraynada həll olunur, amma bölgəmizdə də müəyyən maraqlar var, hədəflərin toquşması var və belə olan halda ən optimal ittifaq, ən vacib müttəfiqliyin gücləndirilməsi Türk dövlətləri təşkilatı çərçivəsindədir ki, bu gün bunu Azərbaycan edir. Yəni Azərbaycan bir körpü rolunu oynayır. İndi biz e, ortaq tarixi keçmişimiz var. Biz e, davamlı olaraq əlaqələrdə olmuşuq. Keçmiş Sovet Birliyində bu respublikalar olub və bu gün Azərbaycan həm də regiona, Orta Asiya daha yaxın olduğuna görə Azərbaycan artıq bir nümunədir. Azərbaycan artıq bir modeldir və baxın, yəni səfərlər münasibətlər, deyilənlər onu göstərir ki, həqiqətən bu gün Azərbaycan bir lider dövlət kimi qəbul edilir və Azərbaycandan öyrənilir. Baxın, həm bizim ölkəyə səfərdə, həm Özbəkistana səfərdə Azərbaycanın bir çox sahələrdə əldə etdiyi uğurlar barədə çox yüksək fikirlər söylənilir. Və bir də indi yəqin ki biz ona toxunacağıq. E, baxın, nə qədər sənəd imzalandı Azərbaycanla Qazaxstan arasında. Yəni burada demək olar ki bütün sahələrdə artıq e, sənədlər imzalandı və ən əhəmiyyətli məsələ nədir? Azərbaycan-Türkiyə strateji müttəfiqlik haqqında bizim sənədimiz var. Artıq Qazaxstanla Azərbaycan arasında Yəni münasibətlər strateji müttəfiqlik həddinə gəlir. Yəni dünən imzalanan ən əhəmiyyətli sənədlərdən biri də strateji münasibətlərin möhkəmləndirilməsi istiqamətində imzalanan sənəddir ki, artıq bu ə, yeni bir müstəvidir və yeni bir istiqamətdə. Bu da bizim səviyyə nədirəcəyəm və bu hansı zərurətdən irəli gəldi? Azərbaycan-Türkiyə arasındakı münasibətlər bəllidir. Azərbaycan-Qazaxstan və Azərbaycan-Özbəkistan arasında strateji münasibətlər nəyə xidmət eləyəcək? Bu ona xidmət edəcək ki, biz bir çox məsələlərdə siyasi məsləhətləşmələr aparacağıq. Yəni bu çox önəmli bir məsələdir. Yəni söhbət həm xarici siyasətdən gedir. Ola bilər ki, gələcəkdə bu münasibətlər, strateji münasibətlər e, başqa müstəviyə də keçsin və hesab edirəm ki, bu çox əhəmilidir. Ola bilər hərbi müstəvidə də gələcəkdə də olsun. Çünki bu gün ümumən e, biz proseslərə baxanda, baş verən hadisələrə baxanda o müttəfiqliyin gücləndirilməsi çox əhəmilidir. Bu kimə lazımdır? Daha çox e, hesab edirəm ki, ən çox Orta Asiya lazımdır və bizim də marağımızdadır. Baxın, indi bizim Azərbaycan ordusu nə qədər inkişaf edib biz bu gün dönəmdə bir statistika səsləndirildi. Azərbaycan hərbi sahədə çox böyük uğurlar qazanır. Təhlükəsizliknin istiqamətində, enerjinin şaxələndirilməsi istiqamətində Azərbaycan bir çox uğurları əldə edib. Və bu gün reallıq ondan ibarətdir ki, bu respublikalar Azərbaycanı özləri üçün nümunə görürlər. Və bu nümunəni, bu modeli özlərində tətbiq etməsi və bu o deməkdir ki biz artıq həm Azərbaycanın həm Orta Asiyada baş verən hadisələrə, bizi gözləyən təhlükələrə indidən bir ümumi yanaşmanı ortaya qoymalıyıq. Bu çox əhəmilidir. Yəni bu baxımdan müttəfiqliyin olması, bir-birinə dəstəyən olması, bir-birinə yardımın olması vacibdir. Və burada digər bir vacib məqam isə əslində bu Orta Asiya respublikalarının və Azərbaycanın çox böyük potensialı var. Türkiyəni də bura əlavə etsək, qazla zəngindir, məsəl üçün. E, burada neftlə zəngindir, kənd təsərrüfatı istiqamətində potensialı var və bu respublikalar birgə çox böyük uğurda əldə edə bilərlər. Və burada e, qeyd etdiyimiz kimi də biz e, gələcək proseslərə də o mən onun üzərində bir daha dururam ki, ölkə rəhbərliyi çalışır. Biz maksimal dərəcədə bütün dövlətləri təşkilatının güclənməsi üçün bölgədə hakim, güclü bir təşkilat olması üçün çalışırıq və buna çalışmalıyıq. Çünki mən yenə də ona gəlirəm, indi e, bu dünya nizamını qeyd elədikdə pozulub. Məsələn, bu dəqiqə sual odur ki, növbədə hədəf kimdir? hansı ölkə qarışdırıla bilər, hansı respubikada nə baş verə bilər və bunun qarşısını almaq üçün indidən hansı addımlar atılmalıdır. Bax bu da çox önəmlidir. Yəni bu bizə bir Azərbaycan körpüdür. İndi Zəngəzur dəhlizi məsələsi var. Qazaxstanla bizim sərhəd dəniz sərhədimiz var. Potensialımız çox böyükdür. Bax o baxımdan bütün bu potensialların istifadə edilməsi və tətbiqi ümumilikdə bütün respubikaların inkişafına və təhlükəsizliyinin təmin olunmasına öz ciddi töhfəsini verəcək. Cəhəb müəllim elə dünən imzalanan birgə bəyanatının e, iqtisadi tərəflərini də təşkilərdə müzakirə edəyə, elə iqtisadi ilə birlikdə söhbətimizi aparaq və bizimlə bağlantıda iqtisadi Əyüb Kərimlidə də Əyüb müəllim hər vaxtınız xeyir olsun. Qoşulduğunuz hər vaxtınız Ey Məlemma dünən Azərbaycan prezidenti xüsusi ilə vurğuladı ki, imzalanan birgə bəyanamə Mərkəzi Asiya ölkələrinin 5 ölkəsi arasında geniş iqtisadi imkanları tətbiq edilməsinə imkan yaradacaq. Bununla bağlı səmkilərinizi öyrənmək buyurun. E, Bu gün dünya dünyada Ukrayniyada gedən proseslər dünya iqtisadiyyatında lojistik problemlər yaradır və burada biz əsasən nəqliyyat və lojistik alaqələrin qırılması və yeni ə, dünya ölkələri üzrə yeni xətlərin axtarılması, diversifikasiya edilməsini biz müşahidə edirik. Bu gün Rusiya üzərindən dövlətlərin çoxu öz yüklərini belə deyək, daşımaqdan imtina edirlər və bu da sözzüzcü alternativ marşrutların axtarışını önə çıxardır və bu baxımdan Transxəzər və Orta Xətt nəqliyyat xətti öz əhəmiyyətini daha da artırır. Və biz burada əgər müşahidə etsək, e, Transxəzə nəqlət xətti ilə daşımaların əgər biz bu gün statistikasına nəzər yetirsək, ötən ildən bu illə qədər e, demək olar ki, 150% artım hiss edirik. Və e, əgər ötən il e, bu rəqəm e, 500 min tonun üzərində e, qərarlaşmışdsa, artıq bu ilin altı ayda biz 760 min ton e, daşıma e, müşahidə edirik və ümumiyyətlə Transxəzər nəqliyyat şətti üzrə e, bu il göstəriciləri 3 milyon ton hədəflənibdir ki, bu da çox əhəmiyyətli bir e, göstəricidir. E, bu gün sözsüz ki, ölkələr üzrə Qazaxstan və Azərbaycanın iqtisadi e, hədəfləri və üstüstə düşən iqtisadi maraqları var ki, biz bundan çox mühüm dərəcədə və tam gücüylə istifadə etməlidir. Bu gün ölkələr arasında ə, iqtisadi əlaqələrə biz nəzər salsaq, ə, 320 milyon ə, dollar üzərində bir iqtisadi əlaqə görürük ki, bu da ə, belə deyək, iki ölkənin potensialına uyğun bir rəqəm deyil və bu gün bir mühüm bir xəbər də biz səsləndirdiyik cənab prezident tərəfindən ki, hədəflər bir müddətə olaraq yaxın olmalıdır. Yəni hədəflənibdir iqtisadi dövrliyə və iqtisadi əlaqələr. Süzsüzcə bu ə, növbəti illərdə Transxəzə nəqliyyat qovşağının əhəmiyyətini artır. Bunun üçün Qazaxstan da önəmli ə, fəaliyyətləri həyata keçirməyə başlayıbdı. Bu gün mən Qazaxstanda hə, bununla bağlı iqtisadi strategiyayla tanış oldum və cənab Tokayevin hökumət qarşısında qoyduğu əsas məsələlərdən də biri Aktau limanını artıq beynəlxalq limana çevirməsidir. Çünki e, vaxtlar, əvvəlki dövrlərdə Qazaxstan yalnız e, daha çox şimal vasitəsilə, yəni Rusiya tərəfi ilə e, iqtisadi əlaqələrini qurmuşdur və nəqlət xətlərinin çoxu Rusiya üzərindən keçirdi. E, bu da hazırda indi Qazaxstan iqtisadiatı üçün e, müəyyən e, belə deyək, məhdudiyyətlər və problemlər yaradır. Bildiyiniz kimi nova rossiyası məndə bu gün Qazaxstan neftinin ötürülməsinə müəyyən problemlər yaradıbdı və bu da sözsüzcə Qazaxstanın alternativ ə, xəttlər axtarılmasına sövq edir. Hazırda orta xətt dediyimiz nəqliyyat xətti Mərkəzi Asiyanı Avropa və Birləşmişən çox mühüm bir ə, kanal olacaqdır və bu kanalda sözsüz Azərbaycanın əhəmiyyəti çox yüksələcəkdir və Azərbaycan və bir daha ölkəmizin iqtisadi potensialının artırılmasında çox mühüm və əvəzsiz rol oynayacaqdır. Cəhəriniz e, e, və e, orta dəhlilərlə bağlı Cəh müəllimdə fikirlərini öyrənək, sonra sizə də suallarımız olacaq. E, Cəh müəllim, e, dünən daha çox nəqliyyat dəhlizi, nəqliyyat lojistika dəhlizinin yaradılması bu sahədə geniş imkanlar e, ətraflı e, müzakirə olundu. Hətta hər iki dövlət başçısı aidiyyəti qurumlara bununla bağlı bu prosesin sürətləndirilməsinə bağlı tapşırıqlar verdi. Bu, orta dəhlizin perspektivləri nəden ibarət. Ümumiyyətlə burada ə, biraz bundan əvvəl də qeyd olundu. Bu gün əsasən Qazaxstan öz məhsullarını Avropiya, yəni eyni zamanda neftini Rusiya vasitəsilə ixrac edirdi. Və bu gün bilirsiniz ki, həm Rusiya müəyyən məhdudiyyətlər tətbiq edirib, həm də son hadisələrdən sonra Rusiya Qazaxstana müəyyən bir ə, məhdudiyyət ə, tətbiq edibdi. O baxımdan bu gün Qazaxstan əlavə marşrutlar axtarır və bunun üzərində işləyir. Əslində biz uzun illərdir bu layihələrin üzərində işləyirik. Yəni biz əslində Avropiya çəkdiyimiz həm qaz, həm neft borularını da əsas hədəf və digər dəhlizlərdə də bilirsiniz ki, burada söhbət Bakı-Tbilisi-Qars, yəni burada yüklərin daşınması və digər istiqamətlərdə Azərbaycan uzunmüddətli çalışırdı və işləyirdi. Yəni bu bizim üçün önəmlidir ki, biz Orta Asiya Azərbaycandan istifadə edərək bir ortaq dəhliz yaradılaraq onların da məhsullarını Azərbaycan vasitəsilə ixrac edir. Və bu baxımdan əslində yəni nəzərə alanda ki, Azərbaycanla Qazaxstanın birbaşa dəniz sərhədləri də var və Qazaxstan həm də digər respublikalar üçün bir körpü rolunu da oynayır. Yəni söhbət Orta Asiyadan gedir. Yəni biz bu imkanlardan istifadə edərək e, Qazaxstanın yəni həm neftlə bağlı, qazla bağlı məhsullarının ixracı istiqamətində məsləhətləşmələrin aparılması. İndi bu Xəzərla bağlı uzunmüddətli müzakirələr gedirdi e, bu məsələyə dövlətlərin fərqli yanaşması var idi və müəyyən maneələr də var idi. Əslində biz uzun müddətdir bu Xəzər vasitəsilə boru xətlərinin, yəni inşası istiqamətində danışıqlar aparırıq, müəyyən addımlar atılır, tədbirlər həyata keçir və bu gün Azərbaycanın əslində bu Qazaxstanla əməkdaşlıqda bir əsas Qazaxstanın məhsullarının ixracında bir rol oynayan dövlət kimi ə funksiyanı yerinə yetirmək imkanı var. Yəni Qazaxstan da bu gün Azərbaycanı özünə daha yaxın bilir və bu potensialdan istifadə edərək əslində bunun digər bir tərəfi də Zəngəzur dəhlizi ilə bağlı bizim uzunmüddətli, yəni üzərində işlədiyimiz məsələdir ki, buradan Türkiyəyə, Avropaya və digər dövlətlərə həm məhsulların ixracından söhbət gedir, həm bir sıra enerji layihələrinin hazırlanması və üzərində işlənməsi və bu həm yük daşımaya da aiddir. Yəni bilirsiniz ki, Azərbaycan bu istiqamətdə çox çalışır. Yüklərin Qazaxıstandan, Orta Asiyadan Azərbaycana daşınaraq buradan Avropiya digər dövlətlərə nəqli istiqamətində də addımlar atılmışdır. Bu müəyyən işlər var, amma bunun daha genişləndirilməsi, daha sürətləndirilməsi və daha bəylahiyələrin həyata keçirilməsi istiqamətində addımlar atılmaz. Çünki e, fikrimi tamamiləm, yəni Qazaxstanın özünün də yekun gəldi, qənaət odur ki, burada əsas etibarlı tərəfdaş Azərbaycanıdır. Çox önəmlidir. Yəni proseslər göstərdi ki, bir sıra hallarda təkcə Rusiya hansısa bir lahiyədən, hansısa bir dəhlizdən təzyiq vasitəsi kimi istifadə edə bilər. Amma Azərbaycan dostdur, qardaşdır. Bu istiqamətdə biz bir çox addımlar ata bilərik. Cəyəm, orta dəyərlis nəqliyyat dəhlizi çərçivəsində Azərbaycanla Naxtsmanla birləşdirməsi ilə bağlı də dünən müzakirələr aparıldı. Amma eyni zamanda Qazaxstan neft qaz ehtiyatlarının dünya bazarlarına çıxarılması ilə bağlı Socarla Qazaqqaz arasında bir anlaşma memorandumda imzalat istəyir. Ki, ev mənim fikirlərimi öyrənə, sonra sizin fikirlərinizə də maraqlı olacaq. Ev müəllim, bir az əvvəl siz qeyd elədiyiniz kimi, bir müddət əvvəl Qazaxstanın Naxt isə neft çəməri vasitəsilə dünya bazarlarına çıxarılmasında müəyyən məhdudiyyətlər yaradıldı və dediyimiz kimi SOCARla Qazaxstanın Qazaqgaz şirkəti arasında bir anlaşma memorandumu imzalandı. Bu saziş çərçivəsində Qazaxstanın neft qaz ehtiyatlarının Azərbaycan vasitəsilə dünya bazarlarına çıxarılması nə dərəcədə realdır sizə? imzalanan saziş işçi qrupunun yaradılması və bu istiqamətdə müəyyən danışıqların və razılaşmanın aparılmasıdır. Biz əgər ə, hadisələr, son hadisələrə daha diqqətlə yanaşsaq, görərik ki, cənab Tokayev Sochi görüşündən sonra ə, belə deyək, qısa zaman kəsində Azərbaycanə ə, təşriq uyğunmuşdur və bu onu demə əsas verir ki, artıq bəzi məsələlər digər konsol ölçülərlərlə Qazaxstan tərəfindən də müzakirə edilmişdir. Sözsüz bu gün əlbəttə ki alternativ variant Qazaxstan üçün hesab edirəm ki çox məhduddur və indiyə qədər aparılan danışıqlarda əgər müəyyən tarif və tranzit haqqlarının razılaşdırılmaması problemləri yaşanırdısa, həm biz tərəfdən, həm də qarşı ölkələr tərəfindən,əsə belə deyirəm ki bu belə deyə fikir ayrılıqları tezliklə ortadan qaldırılacaqdır yəqin ki bu dövlətlər arası sazişlə vasitəsilə və mən daha riallıq görürəm ki Qazaxstan neftinin hazırda Bakı-Tbilisi-Ceyhan kəməri ilə Avropaya çatdırılması çünki əgər biz geo strateji vəziyyətə də nəzər yetsək bu gün bunda Avropanın da daha çox tələbə və daha çox marağını biz görür məblik. Çünki bilirsiniz ki, Rusiya Ukrayna ilə arasında olan müharibə öncədə burda da vurğulandı. Rusiya müəyyən layihələrin tərziq vasitəsi, iqtisadi layihələrin tərziq vasitəçiliyi istifadə edir və e, belə də hər an razılaşmaları pozmaq e, belə də hansı formada həyata keçirilir və daha stabil, təhlükəsiz və sabit xətt kimi sözsüz şey ki, alternativ xətt Hazırda regionda olan elə bizim Bakı-Tbilisi-Ceyxan xəttidir və düşünürəm ki, yaxın gələcəkdə Qazaxstan enerji resurslarının bu xəttlə daşınmasını biz şahidə olacağıq, çünki buna həm də ətrafdakı böyük oyunçular da daha çox maraqlıdır. Burada həm Avropanı mən qeyd etmək istəyirəm, həmçinin neft daşımaları və yük daşımaları üzrə Çinin də biz rolunu ə e, inçər etmə məmələ budur çünki mərkəzi axiyanın əsas çıxış yolu bu istiqamətdəndir. Qənanə müəllim minnətdaram sizə. E, Cəyih müəllim, e, bir az əvvəl dediyimiz kimi Şərqi Zəngəzur rayonunun Naxçıvana birləşdirilməsi Qazaxstanın rolu nədən ibarət ola bilər? Burada 1-ci e, onu qeyd edək ki, artıq bilirsiniz ki, Azərbaycanın mövqeyi prinsipialdır və biz Zəngəzurun dəhlizinin açılması istiqamətində çalışırıq və heç şübhəsiz ki, yaxın vaxtlarda bu dəhliz açılacaq bununla bağlı ölkə rəhbərliyində fikri var idi. Ya könüllü bu ediləcək, könüllü olmasa Azərbaycan Ermənistan'a buna məcbur edəcək. Burda bir digər məsələ isə ondan ibarətdir. Nə üçün bu gün bu əməkdaşlıq daha aktualdır və bu əməkdaşlığın perspektivi daha aydın və geniş görürsən? Qeyd olundu, Avropada bu məsələdə maraqlıdır. Yəni bu gün biz məsələyə biraz daha qlaval yanaşsaq, Bu gün Avropa ə, alternativ qaz və enerji axtarışındadır. Neft axtarışındadır və Azərbaycanın da müəyyən layihələri var. Yəni biz tap, tanab artıq bu boru xətlərini Avropaya kimi aparmışıq və bu istiqamətdə imkanlar var. Və burada əvvəlki dövrdə Orta Asiya, Rusiya vasitəsilə Avropaya çıxırdısa, artıq bunu Avropa Qərb istəmir. Bunun ə, səbəbləri məlumdur. O baxımdan Zəngəzur dəhlizinin sürətlənməsi də çox önəmli bir məsələdir. Yəni burada bu gün bu logistikada bizə ən ciddi maneə yaradan nədir? İndi biz Gürcüstan vasitəsilə bu yükləri daşıyırıq. Amma Naxçıvan vasitəsilə Türkiyəyə bu daha qısadır də bunun daha geniş perspektivləri var, imkanları var. O baxımdan, yəni biz birbaşa çıxmış oluruq. Yəni Orta Asiyadan Azərbaycanə misal üçün yüklər daşınır və Zəngəzur dəhlizi vasitəsilə də naqçıvan və oradan da biz e, Türkiyəyə bunların daşınmasını həyata keçiririk. Artıq yolla bağlı çox işlər görünür və bu baxımdan da yəni bu Zəngəzur dəhlizinin açılması və bu istiqamətdə e, Qazaxstanın Azərbaycanla əlaqələri və xatırlayırsınız sizcə cənab prezident orada mətbuat açıqlamada qeyd elədi ki, mən Qazaxstan prezidentinə məlumat verdim Ermənistanla bağlı. Yəni biz bu məsələləri də müzakirə edirik ki, Ermənistan bu dəhlizin mütləq şərait yaratmalıdır ki, artıq bu dəhliz işə düşsün. Çünki heç bir zaman bu dəhliz bu qədər əhəmiyyətli olmamışdı. Azərbaycanın yerləşdiyi coğrafiya bu qədər o respublikalar üçün önəm daşmamışdı. Çünki artıq bu proseslərin təhlilunu göstərir ki, əsas marşrut, əsas xətt, əsas yol budur. Yəni bu çox önəmli bir məsələdir. Bu dövlətlər artıq anlayırlar, dərk edirlər ki, bu prosesdə ən etibarlı tərəfdaş Azərbaycan və Türkiyədir. Biz bu yolla getməliyik. Yəni bizim digərnə yolla getmək perspektivi yoxdur. Yəni son Rusiya-Ukrayna müharibəsi də bunu göstərdi. O baxımdan, yəni yaxın vaxtlarda Zəngəzur dəhlizi ilə işə düşəcək və bu yüklərin daşınmasını daha da sürətləndirəcək. Və biz əlbəttə indi Xəzər ilə bağlı müəyyən, yəni həssas dövlətlər nələr etməyə çalışdılar, amma mən hesab edirəm ki Bu məsələdə biz nail olacağıq ki, həmin respublikaların qazı, nefti indi cənab prezident Türkmənistanda olarkən İrandan keçməklə bir qaz xəttinin inşası məsələsi vardı, amma hesab edirəm gələcəkdə biz bunu digər marşrutlar vasitəsilə də həyata keçirə biləcəyik. Demək, mən çox sağ olun, minnətdaram. Sizə dəvətimizi qəbul etdiniz və maraqlı fikirlərinizi bildirdiyinizə görə. Dəyərlilər izləyicilər, çox maraqlı Azərbaycan-Qazaxstan münasibətlərini müzakirə etdik. Həm millət vətəçiyi Əli Məmmədov və eyni zamanda bağlantıda Əliyev Kərimli idi iqtisadi. Digər verilişlərimizdə digər mövzularla qarşınızda olacağıq. Hələlik sağ olun, sağ olun.